Salam hörmətli kanal izləyicilərimiz. Xırdalan şəhərinin mərkəzində bazarın yaxınlığında, yol kənarında, məktəbə yaxın, dayanacağa yaxın 16 mərtəbəli binanın 11-ci mərtəbəsində 117 kvadrat sahəsi olan təmiz 3 otaqlı mənzilimiz satışa çıxıb. Mən indi evin içindəyəm, evlə sizi tanış edirəm, ev tam təmirlidir. Su, qaz, ışıq, hər şey var, kupçalıdır. Binada tam yaşayış var. Döşəməsi parketdir. Çox geniş və işıqlı otaqlardır. Burada mətbəx yerləşir, mətbəx də genişdir. Balkonudur. Qaz sayğacıdır. Hər bir şey öz qaydasında. Otaqların girişi hamısı ayrı-ayrı dəhliz açılır, ikisə deyil. Çox geniş otaqlardır. Buradan da balkona çıxış var. Mən istəyirəm hər tərəfdən çəkim ki, izləyicilərimizə aydın olsun. Üç otaqdır. Tam təmirli. Sahəsi 117 kvadrat. Kupçalı. Ayaq yolusudur. Çox gözəl dizayn var və keyfiyyətli materiallar da təmirdə istifadə olunub. Keyfiyyətli materiallar da hamısı gözəldir. Qiyməti də bazara uyğundur. Bu evin başlanğıc qiyməti 105 min manatdır. Real alacaq danışıq yeri var. Hörmətli izləyicilərimiz, yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər, sağ olun.